Belə bir məsələlər də var. Evliliyin özünün böhranları olur. Mən bildiyim qədərindən. Misal bu böhranlar 10 ildən bir də ola bilər, 20 ildən bir də ola bilər və bu böhranlarda ailələri qoruyub saxlamaq çox çətindir. Bəli. Biz özümüzdə bu ailədən biz bunları müşahidə edə bilirik. Kənardan baxmaq belə bəzən lazım olur. Məsəl üçün evliliyin özünün böhranlarının olduğu kitabda var da, yəqin ki siz bu böhranlardan. Bunu istəyirəm ki izləyicilərimiz üçün açasınız ki, məsələn 10 illik böhranlarda sizi bunlar gözləyir. 20 illik böhranlarda sizi bunlar gözləyir. Çünki insanlar bilmirlər nədir. Və mən misal üçün özümüzün ailəmizdə belə bir problem olanda mən özümüzdə görmürdüm. Bizim kimi ailəli olan bir xanımın danışığında mən özümü gördüm. Məsələn, kənardan gördüm. Onun danışığında mən özümü gördüm. Mən ondan sonra başa düşdüm ki, bizdə əslində bu problem var imiş və mən bunu nədənsə mən başa düşmədən böyütmüşəm. Ona görə istəyirəm ki, böhranlardan danışasınız, ailə böhranlarından. Tamam. İndi böhranlardan danışmaq üçün ayrıca veriliş belə kifayət etməz ona və böhranlarla bağlı ola bilsin ki, ayrıca bir kitabım oldu. Çünki burada mən daha çox evliliyə qədər və evlilik dönəmini bir hissələrini də nəzərdə tutmuşam. Ümumiyyətlə böhran, baxın, böhran nəyə oxşatmaq olar? Bir uşaq dünyaya gəlir və uşaq dünyaya gələndə misal üçün hər yaşına uyğun ona meydan oxuyan məsələləri olur. Misal üçün yeni doğulan uşaq belə də ana südündən qidalanmalıdır, müəyyən refleksləri yerində olmalıdır. Daha sonra bu müəyyən səsləri eşidir, imitasiya edir, onları geri qaytarmalıdır. Daha sonra bu iç qalxması, ona qədər iməkləməsi, yıxılıb qalxması, bu bunun böhranıdır. Sonra gəlir bağça böhranı, sonra gəlir məktəbə qədər hazırlıq böhranı, ona qədər gəlir o mən söhbəti və bu şəkildə yaş davam etdikcə onun qarşısına həll etməli olduğu məsələlər gəlir. Olan hər biri böhran sayılır. Çünki ruhu insanın, ağlı, bədəni ona uyğunlaşmaqla, yəni sına ona uyğunlaşmaqla məşğuldur. Evlilik böhranı da bunun kimi bir şeydir. Misal üçün, evliliyin ilk ilin böhranı. Yəni bunlar əslində çox elementar şeylərdir, amma insanlar maariflənsə, onun içində olanda o siz necə başqasının söhbətindən özünüzü gördünüz. Bunlar da onun içində olanda deyəcəklər, bu odur. Gəl əl-ələ verək, bunu həll edək. Misal, evliliyin ilk ilin böhranı nədir? Qadın və kişi ömründə bir evdə, bir dəqiqə yaşamamış qadın və kişi bir evə girirlər. Bunun öz evinə 20-25 il yaşamışlığı var, öz vərdişləri var. O anasının prinsessası, orada öz vərdişlər var idi. Gəlib bura indi ər var. Ərə yemək pişirmək lazımdır və yaxud qulluq eləmək lazımdır və yaxud başqa nələrsə. Qapıda misal qarşılayıb yola salmaq lazımdır. Yəni qayğıları var. Bəli də qayğıları var. Kişi deyək ki, öz evində böyüyüb və yaxud da xaricdə oxuyub və yaxud da tək yaşayıb tələbəlikdən və s. İndi isə sənin yanında bir xanım oyanır, qalxır, hamamı tualeti onunla bölməlisən. Bax, mən ona görə insanlar reallığa dəvət edirəm. Ədəbiyyatı gəlin ataq. Ədəbiyyatı ümumiyyətlə ləğv etmək lazımdır bəlkə də hardasa. Gəlin reallıq elmləri, reallıq söhbətlərinə qayıdaq. Yəni göydən danışmayaq, yerdən danışaq, yerdə olanları görək. Yəni burada nə baş verir? Yuxudan oyanır ki, yanında kimsə var. Dünənə qədər tualetə özü gedib gəlirdi, indi başqası gəlir. İndi uzun saçlar qalıb ümumiyyətlə. Misal üçün və yaxud da kişi tualetdən düzgün istifadə etməyib, qaldırıb endirməyibdir. Xanım iyrəndir, misal üçün. Yəni bütün bunlar xarakterdə daxil, qısqanclıq, etibar, güvən, eqoların toqquşması, bir ilin əsas o xəmir ancaq orada yoğulur möhkəm. Ona görə rekord sayıda bütün dünyada statistikada ən böyük boşanmalar ilk ilindir. İlk ildə olur. Bəli, o dişləri və buynuzları çəkə bilməsələr kənara, hər kəs deyir ki, sən yoluna, mən yoluna. Azərbaycan cəmiyyəti elə bir biraz orada sındı. İlk ilin boşanmalarında 3 ayın gəlini, 5 ayın bəyi, 7 ayın, bəli, orada. Çünki toydan əvvəl 1-2 dəfə görüşüblər. Siz az öncə qeyd etdiyiniz kimi bəzənib, keçinib görüşüblər kafedə, restoranda. İndi giriblər evə, biri tualetdən sonra arxasınca suyu buraxmır, o biri mətbəxdə pintidir, yəni zibilləyir evi, o biri bağıraraq telefonla danışır, bu biri söyüşlə danışır və s. və s. Bu 3-də gəlir evə, o biri ümumiyyətlə səhər oyanmır. Bax, reallıq, sabahınız xeyir, xoş gəldiniz, o toyda belə 500 nəfər hoppanıb düşür də, qoyma, bu davulla və s. İndi isə ayrılıq zamanıdır. Yəni, bu reallıqları görməmə bütün o böhranlara gətirir. O böhran zaten gələcəkdir. Çünki ən gözəl, ən sağlam şəraitdə belə o böhran baş verir. İki sistem birləşir və ən sağlam şərtlərdə belə bunun arasında problem ola bilir.
Yəni ayrı-ayrı vərdişlər, ayrı-ayrı ağız zövqləri, həyat seçənəkləri və s. bu yoğurla gedir. İlk ilin böhranı buna gedir. İlk il şərtidir. Yəni birinci gün o budilniklə başlayıb 365 gün sonunda vurmur ki, tamamlandı, çıxdınız. Bəzən də bu uzanır. Sonra ilk ildə misal üçün keçmişdə özüm də təcrübə etmişəm. Sən anan bizə bunu dedi, bizə ağır gəldi. Sən atan bunu dedi, bizə ağır gəldi. Bunun da çox uzana gedəndə saqqız kimi o da ailəni Belə qaşını yıxır. qaldırdı, baxdı. Bəli, yəni bu şeylər sənin bibin xonça gətəndə xonçanın biraz perikos tutdu. Hə, başımız ağrıdı buna görə. Yəni bax belə o bilirsiniz, mən ona yenə deyim, o çürük sözü var, mən onu rus dilində deyim, qnida. Yəni o qnida insan təbiəti və yaxud da müəyyən ailələr birbaşa başdan ayağa elədi. Onlar bax onu davam edirlər. Ailə qalır qıraqda. Elə bir yenə deyim, 3 gün buna qalıb o 500 nəfər bunlar deyil hoppanıb düşən. Qalır qıraqda və başlayırlar o çürük, mənəmlik, kim əzəl söhbəti. İlk il gözəl Azərbaycanlılar da buna getdi. Sonra elə ilk ilin sonunda çox vaxtı uşaq da dünyaya gəlir deyə, uşaq problem deyil. Amma uşağa hazır olmayan valideynlər problemdir. Uşaq dünyaya gəlir, bir göz qırpımında qadın oldu ana, bəy oldu ata, kişi oldu ata. Hə, dünyaya gəlir bunlar ikisi bir arada bir düzəməl yola getməyə hələ öyrəşməyiblər, yəni sistem hələ tam birləşməyib, uşaq oldu. Uşağın dünyaya gəlməsi ayrıca böhran sayılır. Çünki qadın istər-istəməz və belə də olmalıdır. Zaten quruluş belədir. İndi bir çox gənclər populist psixologiyadan səhv şeylər formalaşıb olan beyində də, yəni təbiətə qarşı çıxmağa çalışırlar, uzağa gedə bilməyəcəklər. Buradan onlara mesaj verim. Quruluş belədir. Ana istər-istəməz təbii olaraq gələcək nəsli qorumaq üçün uşağa yönəlir. Sağlam olar ki, biraz balans saxlasın, amma çox vaxt bu biraz praktikada çətindir. Bəli. Bir çox kişilərimiz qadın uşaq doğduqdan sonra qadına özü soyur ya da ailədən biraz uzaqlaşır. Qadın qalır tək. Qadın lap tək qalmasa belə gecələr yorulur, yuxusuz gecə. Bir il yarım yuxusuz gecə psixikaya olmazın bir təzyiqi. Analıq möhtəşəm bir şeydir, müqəddəs bir şeydir. Sadəcə bədəli də var. Və bu şəkildə ailədə ikinci böhran gəlir.